Değerli müşterilerimiz, her birinizi salamlayıram. Hal-hazırda mağazamızda bir neçə model, sportiv kostyumlarımız var, sport dəstəri var. Hanımlarımız çox sifariş vermişdilər, getirmişəm sizə. Və sizə tanış edirəm yaxından bu modellerimizi. Hamısı böyük bədəndir qızlar. Və bu modelimiz üçlü dəstdir, üç dənədir. Şalvardır, altta özünün maykasıdır, üstündən də kardigandır. 54, 56, 58, 60 bədənləri var. Və indi ayrı-ayrılıqda sizə tanış edirəm bu modelindən. Altta belə bir maykası var, pambıqdandır, dartılan parçadır və belə bir qolu var. Boş modeldir. Üstündə belə bir yazılar var, yaxından göstərik sizə. Belə bir yazıları var. Və bu kardiganı kim istəyirsə, belə bir kardiganı var üstündə. Çox gözəl parçaları var qızda, zərif parçaları var. 3/4 qoldur, dirsəyə qədər qoldur. Düymə ilə bağlanır, yaxası düymə ilə bağlanır. Yəni bunu elə-belə gündəlik də giyə bilərsiniz, səfərə də giyə bilərsiniz. Hal-hazırda havalar istiləşir. Bir yerə gedəndə, rayona dincəlməyə gedəndə çox rahatlıqla istifadə edə bilərsiniz. Və özünün belə bir şalvarı var. Beli rezindir, cibli modeldir. Yandan bax belə yaşıl lampaslarla bəzənib. Çox gözəl, rahat, zərif parçaları var. Bir daha təkrar edirəm sizə. 54 bədəndən, 52-54 bədəndən 60 bədənə qədər hal-hazırda bu mağazamızda satışda var.